أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد Bugün inşallah İmam Nevevvi'nin 40 hadis kitabından 13. hadisi götürürük. 13. hadis belədir ki, An Ebi Hamzete, Enes bin Malik, radıyallahu anhu, xadime Resulillahi sallallahu aleyhi ve sellem, عَنِ النَّبِيِّ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمَ قَالَ لَا يُؤْمِنُ أَحَدُكُمْ حَتَّى يُحِبَّ لِأَخِيهِ مَا يُحِبُّ لِنَفْسِهِ رواه البخاري ومسلم. Enes bin Malik, Peygamber sallallahu aleyhi ve sellem xadimi olub, rivayet edir ki, Peygamber sallallahu aleyhi ve sellem belə demişdir. Sizlerden biriniz özü üçün istediğini, kardeşi üçün de istemeyene kadar iman getirmiş olmaz. Veyahut da iman etmiş olmaz. Hadisi İmam Buxari ve İmam Müslim öz səhihlərində rivayet eləmişlər. Enes ibn Malik radıyallahu anhu İslamı yani uşaq yaşlarında qəbul etmiş sahabalardandır. Həmçinin Peygamber sallallahu aleyhi ve sellemin qohumudur. Həmçinin Peygamber sallallahu aleyhi ve sellemdən ən çox hadis rivayet edən sahabalardandır. Həmçinin Enes ibn Malik radıyallahu anhu Peygamber sallallahu aleyhi ve sellemin xadimi olub. Bir hadisdə vaxtı bir rivayetdə Enes ibn Malik radıyallahu anhu deyir ki, mən deyir Peygamber sallallahu aleyhi ve sellemin 10 il xadimi oldum. Bu 10 ildə Peyğəmbər sallallahu aleyhi ve sellem mənə bir dəfə də uf kəlməsi demədi və mənə heç vaxt etdiyim şeyi niyə belə elədin və yaxud da etmədiyim şeydə niyə belə etmədin demədi. Yəni, subhanallah, Peyğəmbər sallallahu aleyhi ve sellem əxlaqındandır ki, yanında olanlarla necə gözəl müamilə eləyirdi. Yəni, 10 il Enes ibn Malik radıyallahu anh Peyğəmbər sallallahu aleyhi ve sellem xadimi olur və bu 10 ildə Peyğəmbər sallallahu aleyhi ve sellem ona uf kəlməsi belə deməyib və yaxud da niyə belə elədin, niyə belə eləmədin sözündə deməyib ona. Ve hadiste geçen de Peygamber sallallahu aleyhi ve sellem deyir, iman etmiş olmaz. Burada söhbət kamil imanla gedir. Yani ki, özü için istediğini, kardeşin için de istemirsense, demeli senin imanın kamil değil. Burada iman etmeyip, yani imanı yoxdur mənasında getmir. Yani kafirdir mənasında getmir. Yani imanı kamil değil mənasında gedir. Burada da təbii ki, yani insan və yaxud da müsəlman özü için istediği xeyri kardeşi için de istemelidir. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, biriniz özü üçün istədiyi xeyri müsəlman qardaşı üçün istəmədikcə iman etmiş olmaz. Yəni İbn Kəsir rahimehullah yəni Kərmaninin belə dediyini rivayet etmişdi. Həmçinin birinin özü üçün istəmədiyi şəri və ya pis şeyi müsəlman qardaşı üçün istəməməsi də imanlandır. Yəni burada əksi də doğrudur. Yəni ki, necə ki xeyri özün üçün istəyirsənsə, yəni və şəri də özün üçün istəmirsən, eləcə də müsəlman qardaşın üçün də şəri və yaxud da pis şeyləri də istəmirsən. Və iman da, yəni bilirik ki, imanın tərifi nədir? Yəni, qəlbinlə etiqaddır, dillə iqrardır və yaxud da tələffüz eləməkdir, əzalarla da ona əməl eləməkdir. Yəni, imanın tərifi budur. Və iman da müsəlmanların əhl-i sünnənin etiqadına görə artır və azalır. Və buna da Qurani kərimdən dəlillər var. Və Allah subhanahu taala Qurani kərimdə deyir ki, Fətih surəsində, müminlərin imanı üstünə iman artırmaq üçün onların qəlbinə rahatlıq göndərən Allahdır. Və həmçinin Tövbə surəsində Allah Subhanahu deyir ki, iman gətirənlərə gəldikdə isə bu sura onların imanlarını artırar. Və həmçinin Allah Subhanahu Ali İmran surəsində deyir ki, bəzi adamlar möminlərə deyəndə ki, cəmaat sizə qarşı ordu toplayıb, onlardan qorxun. Möminlər də deyər ki, bu söz möminlərin imanını daha da artırdı. Yəni iman artır və azalır. Və bildiyimiz kimi də imanın yeri qəlblə, etiqad eləmək dillə tələffüz eləmək, əzalarla da buna əməl eləməkdir. Yəni ki, bir insan La ilahe illallah Muhammedur Resulullah deyirsə, buna qəlbi ilə də etiqad eləməlidir. Və eyni ilə də bunun yəni, buyurduqlarını eləməlidir. Ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisdə deyir ki, iman 70 və bir neçə şöbədən ibarətdir. Və ən əfzəli La ilahe illallah kəlməsidir. Ən aşağısı isə yoldan əziyyət verən bir şeyi götürməkdir və həya da imanın şöbələrindəndir. Yəni burada La ilahe illallah dillə deyilir. Yoldan əziyyət verən şeyi götürmək əzalarla əməl eləməkdir. Həya da ki qəlb əməllərindəndir. Yəni bu hədisdə üçü də cəm olub. Və mömin adam İbn Rəcəb rəhməhullah deyir ki, bu hədis dəlildir ki, mömin adam öz mömin qardaşının sevindiyinə sevinər. Və özü üçün istədiyi xeyirdən onun üçün də istəyər. Bütün bunlar qəlbin nifrətdən
yalanlardan və həsəddən salamat olmasının kamilliyindən irəli gəlir. Həqiqətən də həsəd insanı elə bir hala gətirib çıxarır ki, yəni insan başqasının xeyrə nail olmasını istəmir. İstəmir ki, başqası onun kimi olsun və yaxud da ondan üstün olsun. Həmişə istəyir ki, başqası ondan aşağı olsun. Həsəd nədir? Yəni ki, sənin qardaşına verilən bir neməti istəyirsən ki, o ondan alınsın. Yəni Allah Subhanahu istər ona dini tərəfdən, istər olsa da dünyavi tərəfdən ona nemət verib. Və sən də həsəd edirsən, istəyirsən ki, o nemət ondan alınsın və bu da yəhudilərin sifətidir. Quran-Kərimdə Allah Subhanahu həsədi yəhudilərin sifəti olaraq vəsf eləyir. وَدَّ كَثِيرٌ مِنْ أَهْلِ الْكِتَابِ لَوْ يَرُدُّونَكُمْ مِنْ بَعْدِ إِيمَانِكُمْ كُفَّارًا حَسَدًا مِنْ عِنْدِ أَنْفُسِهِمْ. Deyir ki, kitab əhli, yəni yəhudilər qəsd olunur ki, deyir ki, onlar sizi imandan sonra küfrə qayıtmağınızı istəyirlər. Niyə? Həsədlərindən dolayı. Yəni həsəddən dolayı, yəni xeyri istəməmək də başqa müsəlman qardaşına, bu da yəhudilərin sifətindəndir və Allah qorusun. Və həmçinin bir xeyri müsəlman qardaşın üçün istəmək cənnətə daxil olmaq üçün səbəblərdəndir. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim cəhənnəm odundan uzaqlaşıb cənnətə daxil olmaq istəyirsə, qoy Allaha və axirət gününə iman gətirmiş halda ölsün. Yəni bu dünyadan köçsün və üstəlik insanların onunla necə davranmasını istəyirsə, qoy o da insanların elə davransın. Yəni Subhanallah Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yəni cənnətə girmək istəyirsənsə, Allaha və axirət gününə iman gətir və insanların sənlə necə davranmasını istəyirsənsə, sən də onlarla elə davran. Və həmçinin Yezid ibn Əsəd deyir ki, radiyallahu anhu deyir, bir gün Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, mənə dedi ki, cənnətə girmək istəyirsən. Və sahabə deyir ki, bəli ya Rasulullah, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, yəni subhanallah bəsit bir şey. Yəni cənnətə girmək istəyirsən, deyir, hə, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, elə isə özün üçün istədiyini qardaşın üçün istə. Yəni əslində bu bizdən heç nə tələb eləmir. Yəni nə pul xərcləmirik, nə can qoymuruq, nə əmək xərcləmirik, nə əziyyət çəkmirik. Yəni bizdən heç nə getmir. Sadəcə olaraq özün üçün istədiyin qardaşın üçün istəyirsən. Yəni sənə bu xeyir verilib, istəyirsən qardaşına da verilsin. Fərq yoxdur, istər dünyavi olsun, istər axirət neməti olsun, istər iman neməti olsun, istər Quran neməti, hədis neməti, elm neməti, dəvət neməti və yaxud da mal, dövlət və s. Yəni istəyirsən qardaşında da olsun və yaxud da onda olanda sevinirsən. Və subhanallah bu da sənə yəni cənnətə getmək üçün olan səbəblərdən biridir. Və həmçinin müsəlmanın özü üçün istədiyini müsəlman qardaşı üçün istəməsi də yəni bu arada olan bağlılığa və yaxud da isti münasibətə dəlalət eləyir. Dedik ki, Peyğəmbər s.ə.v. buyurur ki, sən möminlərin bir-birinə mərhəmət göstərməkdə, bir-birini sevməkdə və bir-birinə can yandırmaqda bir bədən kimi olduğunu görərsən. Yəni, möminlər bir bədən kimidir. Sonra Peyğəmbər s.ə.v. davam edib deyir ki, belə ki, bədənin bir əzasına xəstəlik üz verdikdə, bütün bədən yuxusuzluqdan və qızdırmadan əziyyət çəkir. Yəni, möminlər bir bədən kimidir. Yəni, o bədənin bir yeri ağrıyanda artıq hər yeri ağrıyır. Yəni, mömin də belə olmalıdır. Yəni, bu hədisi dərk eləyəndən sonra yəni, mömin, o biri mömin qardaşına əziyyət vermək istəməz. Yalnız nəsiyyətdən başqa. Nəsiyyət başqa şeydir. Ola bilsin ki, nəsiyyət onun xoşuna gəlməz. Amma yenə də sən nəsiyyət eləməlisən. Amma təklikdə, cəmaat içində yox. Yəni, görürsən ki, bir xətası var, bir eybi var, bir pis şey var. Yəni, sən Allah üçün, onu düzəltmək üçün ona nəsiyyət eləməlisən. Və bu da onu göstərir ki, sən ona xeyir istəyirsən. Yəni, həqiqətən də xeyir istəyirsənsə, bu nəsiyyəti eləməlisən. Və həmçinin Peyğəmbər salsan deyir ki, yalnız iki şeydə həsəd eləmək olar. Yəni, buna qibtə deyək. Yəni, qibtə eləmək olar. Onlar nədir? Peyğəmbər salsan deyir ki, yalnız iki şəxsə həsəd aparmaq olar. Birincisi, o şəxs ki, Allah subhanahu ona Quran öyrədib. O da bu Quranı gecə-gündüz oxuyur və qonşusuz ona baxıb deyir ki, kaş ki, mənə də o nemətdən verilərdi, ona verilən nemət, mən də onu eləyərdim. Yəni, bu olar. Amma biri də var ki, sən həsəd eləyib deyirsən ki, mənə verilməyib, ona da verilməsin. Bu ucu həsəddir. Yəni, Allah qorusun. Və ikincisi də Peyğəmbər s.ə.v. deyir ki, bir də o şəxsə ki, Allah ona var dövlət bəxş edib. O da onu Allah yolunda lazımı yerlərə xərcləyir. Onu görən adam deyir ki, kaş ki, ona verilənin bənzəri mənə də veriləydi. Onun əməl etdiyi kimi mən də əməl eləyərdim. Yəni ki, bu ucu qibtədir və bu da yaxşı bir şeydir. Yəni, sən demirsən ki, ona verilib, ondan götürürsün. Məndə yoxdur, onda da olmasın. Yox.
ona verilib, deyirsən, kaş ki mənə də verilərdim, mən də xeyir işlərə sərf eləyərdim. Həmçinin başa düşürük ki, yəni möminlər arasında sevgi yaradan və onları bir-birinə isinişdirən bir amildir, iman amili. Yəni, subhanallah, iman elə bir şeydir ki, hamını birləşdirir. Yəni, bütün cinsləri, müxtəlif insanlar, bir ölkədən deyilsən, ola bilsin, heç bir cinsdən də deyilsən. Yəni, məsələn, mələklərlə insanlar. Yəni, Allah subhanallah, Quran kəmində deyir, deyir ki, mələklər möminlər üçün bağışlanma diləyirlər. Heç mələklərlə insanlar eyni cinsdən deyil, amma onları birləşdirən nədir? İman. Yəni, imandan dolayı, sənin də iman əhli olmağından dolayı, mələklər sənin üçün Allahdan bağışlanma diləyirlər. Yəni, bu da hamısı, subhanallah, yəni imanın yəni, əzəmətindəndir. Yəni, və bu sevgidə Allah rızası üçün olmalıdır. Və Peyğəmbər s.ə.v. buyurur ki, imanın ən möhkəm ipi Allah üçün dostluq etmək, Allah üçün düşmənçilik etmək, Allah üçün sevmək və Allah üçün nifrət etməkdir. Və başqa bir hədisdə Peyğəmbər s.ə.v. deyir ki, kim Allah rızası üçün sevər, Allah rızası üçün nifrət edər, Allah rızası üçün verər və Allah rızası üçün alarsa, imanı kamilləşmiş olar. Həmçinin Peyğəmbər s.ə.v. möminləri tərif edib deyir ki, Allahın qulları arasında elə kimsələr var ki, onlar Peyğəmbər deyirlər, amma Peyğəmbərlər onlara qibtə edirlər. Yəni, subhanallah, Peyğəmbərlər qiyamət günü və dənk Peyğəmbərlər və şəhidlər onlara qibtə edəcəklər. Yəni, elə insanlar var ki, qiyamət günü Peyğəmbərlər və şəhidlər onlara qibtə edəcəklər. Səhabələr deyir ki, ya Rasulullah, onlar kimdir? Biz də onlardan olaq. Peyğəmbər s.ə.v. deyir ki, onlar bir-birini qohumluq xatirinə yox, məhz Allah rızası üçün bir-birini sevən kimsələrdir. Yəni, subhanallah, səndən tələb olunan qardaşını Allah rızası üçün sevirsən və buna görə də qiyamət günü Peyğəmbərlər və şəhidlər sənə qibtə eləyirlər. Və Peyğəmbər s.ə.v. davam edib deyir ki, qiyamət günü onların üzləri nur saçacaq. Özləri də nurdan olan minbərlər üzərində duracaqlar. İnsanlar nədənsə qorxduqları zaman onlar heç nədən qorxmaz, insanlar kədərləndikləri zaman onlar heç nəyə görə kədərlənməzlər. Və sonra Peyğəmbər s.ə.v. bu ayəni oxuyur ki, şübhəsiz ki, Allah dostlarının heç bir qorxusu yoxdur və onlar da kədərlənməyəcəklər. Və başqa bir hədisdə Peyğəmbər s.ə.v. deyir ki, Allah s.ə.v. buyurmuşdur, bu qüdsi hədisdir. S.ə.v. bu çox gözəl hədisdir. Allah s.ə.v. deyir ki, mənim xatirimə bir-birini sevənlərə mənim məhəbbətim vacib oldu. Və mənim xatirimə bir-biri ilə əlaqə saxlayanlara mənim sevgim vacib oldu. Mənim xatirimə bir-birinə nəsiyyət edənlərə mənim sevgim vacib oldu. Və mənim xatirimə bir-birini ziyarət edənlərə mənim sevgim vacib oldu. Mənim xatirimə bir-birinə yaxşılıq edənlərə mənim sevgim vacib oldu. Mənim xatirimə bir-birini sevənlər qiyamət günü nurdan olan minbərlər üzərində duracaqlar. Peyğəmbərlər, siddiqlər və şəhidlər onlara belə bir məqamda olduqlarına görə qibtə eləyəcəklər. Subhanallah, indi sələflərdən bəzi sözləri zikr eləyək. Abdullah ibn Abbas radiyallahu anhümə deyir ki, 4 sinif insan var ki, onların mənə etdiyi yaxşılığın əvəzini lazımınca verə bilmirəm. Yəni, 4 sinif insan var ki, deyir, onlar mənə elə yaxşılığı eləyir ki, bu yaxşılığın əvəzini lazımınca verə bilmirəm. Birinci sinif insan hansıdır, deyir, salamlaşdıqda məni qabaqlayan, yəni birinci salam verən adam. Yəni, subhanallah, bu onu özünə böyük yaxşılıq görür. Yəni, kimsə sənə birinci salam verir, sən onun özünə böyük yaxşılıq görürsən. Və həmçinin ikincidir, məclisdə mənə yer verən adam və mənə yardım etmək üçün uzun-uzadı yol gedən adam. Və deyir, dördüncüsünə gəlincə isə onun əməlinin əvəzini ancaq Allah verə bilər. Və onun yanındakılar soruşur ki, kimdir o adam? Və İbn Abbas radiyallahu anhuma deyir ki, o adam ki, deyir, başına bir iş gəlmiş, sonra bütün gecəni o çətin vəziyyətdən çıxmaq üçün kimə müraciət edəcəyi barədə düşünmüş, sonra da məhz məni bu sıxıntını aradan qaldıracağıma layiq bilmiş və məhz mənə müraciət etmişdi. Yəni, subhanallah, çünki sən bir müsəlman qardaşının işi üçün çıxanda, ona kömək eləyəndə, yəni, bilirsiniz də savabı nədir. Peyğəmbər s.ə.v. deyir ki, kim deyir bir müsəlman qardaşının sıxıntısı üçün çıxarsa və yaxud da bir müsəlman qardaşının işi üçün çıxarsa, mənim məscidimdə, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem məscidində, burada, Məscid-i Nəbəvidə 30 gün etikaf eləməkdən daha xeyirlidir. Abdullah ibn Umar radiyallahu anhına etikafda olur. Etikafda olur bir dəfə. Etikafda 10 gündür məsciddən çıxmırsan, də düzdür.
Sahabelerden bir nəfər gəlir, deyir ki, problemi olur. Deyir ki, mənə köməkləyir, etikafdan çıxır. Ondan soruşurlar ki, etikafdan niyə çıxdın? Deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, belə dediyini eşitdim ki, kim bir müsəlman qardaşının ehtiyacını ödəmək üçün çıxarsa, mənim məscidimdə 30 gün etikaf eləməkdən daha xeyirlidir. Yəni, bəsit bir əməl, 5 dəqiqə, 10 dəqiqə, yarım saat, 1 saatlıq işdir, amma elə bir şey, yəni 30 gün etikaf, 30 gündən çox etikaf eləmsən. Amma halbuki bu gün 10 gün etikaf eləmək üçün, yəni, nə qədər çətinliklərdən keçmək lazımdır. Ramazanda 10 gün etikaf eləmək üçün. Amma subhanallah, bəsit bir əməl, yəni buna səbəb olar. Subhanallah, İbn Abbasın möminlərə olan sevgisinə bax. Ki, yəni mömin qardaşı onu çağırır ki, gəl mənə kömək elə. Yəni səbəb olur ki, o savab qazansın. Yəni bu onu özünə, yəni böyük bir yaxşılıq bilir də, yəni. Subhanallah. Yəni halbuki özü kömək eləyir. Ancaq ki, bu onun savab qazanmasına vəsilə olur deyə, bunu özünə bir böyük bir yaxşılıq bilir. Həmçinin Füzeyl ibn Əyyad rəhməhullah deyir ki, kim səhvsiz qardaş axtararsa, qardaşsız qalar. Yəni hər kəsin səhvi var onsuzda. Prosta, yəni təğafül eləmək lazımdır, görməməzlikdən gəlmək lazımdır. Yəni bunu bacarmaq lazımdır ki, yəni sözdə dedi və yaxud da nəddə elədi, yəni görməməzlikdən gəlmək lazımdır. Yəni hər şeyi belə şişirtmək, ondan sonra hər şeyə görə söz-söhbət eləmək və yaxud da arada kin yaratmaq nəsə, yəni bunların hamısını yola vermək lazımdır. Və həmçinin İbn Məzin rəhməhullah deyir ki, mömin adam qardaşının buraxdığı səhvə bəraət qazandırmaq üçün üzürlər axtarar, münafiq isə qardaşında səhv axtarar. Sonra yenə başqa bir rivayətdə Əbu Ducənə ölüm yatağındaykən Zeyd ibn Əsləm radiyallahu anh ona baş çəkir və onun üzündə təbəssüm olduğunu, sanki nur saçdığını görür və ondan soruşur ki, nə olub üzün gülür? Və Əbu Ducənə radiyallahu anh deyir ki, ömrüm boyu əməllərim arasında mənim üçün iki əziz əməlim olmuşdu. Yəni, iki əziz əməl olub və o da onun səbəb olur ki, ölüm yatağında üzü nurlu olur və üzü gülür. O iki əməl hansıdır deyir, birincisi, mən heç vaxt özümə aid olmayan işlərə qarışmamışam. İkincisi də deyir, mənim qəlbim müsəlmanların hamısına qarşı salamat olub. Və Allah subhanahu taala bizim də qəlblərimizi islah eləsin, əməllərimizi islah eləsin və bizi eşidib faydalananlardan eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.